Bismillahir-rahmanir-rahim. Salamun aleykum, rahmetullah və bərəkətlər. Azərbaycan xalqı, möminlər, möminələr, İmam Hüseyn aşiqiləri. İc növbədə baş salığa arz edirəm. Allah əzrinizi versin. Keçirəm əsas məsələyə. Dünən bir yazı paylaşımı gördüm, axşam vaxtları idi. Demək, e, rayonun adı yadımdan çıxdı, məktəb direktoru, yəni ki Artıq sosial şəbəkələrdə ictimaiyyətləşdi və bilinir kimdir. Nərxanım İsrafilova. Müəllimlərə səs yazı paylaşıb ki, nə badə, qətilsinan günü, aşira günü şagirdləri buraxasız. Şagirdləri izləyirsiniz, oşum bir nəfər də qoyacam ora gütsün, ad çəkir, bir şagird adı çəkir. Qəti yəni oşum qoymursuz. Qarşısı alınmalıdır. Ay Allah bəla buz versin. Ay əqidəsiz. Ay üzr istəyirəm. Zeynadan əmələ gələn üzündə bir qram qadınlıq siması yoxdur, bir nur yoxdur. O qədər haram yemirsən, o qədər rüşvət almırsan ki, sən bu şeyə qarşı çıxırsan. Ondan əlavə, Müdafiə Naziri İlham Əliyev ora baxırsan. Sos sosial şəbəkədə səs paylaşıb ki, cəhhəddə ağır döyüş gedir. Cəfətdə ağır döyüş gedir, niyə Azərbaycan xalqının xəbəri yoxdur bundan? Niyə xəbəri yoxdur? Pandemiyanı yaratdın ki, ay ə, karantin elan elədin. Ay alçaq, niyə cəmaatı sən ailəsindən didərgin salmağa çalışırsan? Ailələrə görüş vermirsən. O pandemiya hardan çıxdı? Yəni hər bir iş sənin başının altından çıxır. İslam düşmənləri. Allah sizin bəlavuzu versin. Baxın, İmam Hüseyn aşıqlarına, Allah yolu gedənlərə zərbə vurulacaq hər hansısa bir məsələ varsa, Birincisi orada Yezid, mafiya oğlu Heydər oğlu Yezid İlham Əliyevin barmağı var. Heydər İlham Əliyevin başçılığı var. İmam Hüseynin bayraqları məscidlərdən götürülür. Adları silinir. Və siz harda idiz? Qarabağda döyüşən əskərlərimiz şücaət göstərəndə İmam Hüseynin bayrağını orada qaldırdılar. Yusuf hey indiyə rəklə, beləki Ya Hüseyn diyər əç Qarabağda döyüşdülər, şəhid oldular və onların hesabına Azərbaycan torpaqları, Qarabağ torpaqları azad olundu. İndi siz qalxmısınız ayağa, İmam Hüseynçilərlə düşmənçilik edirsiniz. Azərbaycan bayrağına hörmətsizlik yolundu, şahincik həmən çıxdı fikir bildirdi. Bəniyə İslam bayrağına hörmətsizlik olanda, İslama hörmətsizlik olanda, Allah təhqir olanda, peyğəmbər təhqir olanda əhl-i bayt təhkir olunanda, mömin qardaş bildiyin insanlara sopayla təcavüz olunanda, qadın kimi dillənmədin, fikir bildirmədin. Hə? İndi çıxmırsan Azərbaycan bayrağına. Hansı ki, hansı ki, o bayrağa hər bir yanda örməsiz yolub, Azərbaycan polisləri tərəfindən alınıb, əzilib atılıb bir kənara, ermənlər tərəfindən yandırılıb, Türkiyə stadionunda Azərbaycan bayrağı atıldı ayaqlar altına. Onda niyə qalxıb hörmətsizliyənin cavabını vermirdin? Hə? İndi ona görə verdin ki, Əhləbeyt aşiqləri, Məhərrəmlikdə İmam Səyin bayrağını qaldırırlar, qaldırmaq isteyirlər, hörmətsizlik olunur. Sənə tapşırıq gəldi ki, həmən Azərbaycan bayrağını qaldırırsan. O İngiltərədəki hörmətsizliyin də başında İlham Əliyevin özü durur. Hamsı bir siyasətdir, hamsı bir oyundur. Azərbaycan xalqı ayılmalıdır, bilməlidir ki, nə var, nə yox. Biz Azərbaycan xalqını nə edək ki, nə göstərək ki, ayılsın. Artıq hər bir şey açıq-aydın ortadadır. Həman Qaraqabğ qaziləridir ki, bir-bir özlərini yandırırlar. Bir-bir özlərini yandırırlar. Amma Azərbaycan xalqı hələ də ayağa qalxmır. Onunla belə yenə də döyüş olunur. Döyüş olanda da yenə də məmur evladları getmir. İlham Əliyev deyirsən ki, din azadlığı, insan azadlığı. Ay Allah sənə lənət eləsin. Ay Yezid Ay şərəfsiz. Bəs sən görmürsənmi? Bəzi trollar yaltaqlar deyir ki, İlham Əliyev görmür. Xəbəri yoxdur. Bu da bir mənfi cəhət. Bu lap belə betər pis. Niyə? İlham Əliyev dövlət başçısıdır. Əgər ki, bunun dövlətdə gedən bir proseslərdən xəbəri yoxdursa, nə qəlat elayıb oturub o kresloda? Nə azzarı var o kresloda oturub prezidentlik eləyir? çıxsın, rəhət olsun, istəfə versin, cəhənnəm olsun, getsin. Cəhənnəm olsun, getsin. Bizim mömin əqidə qardaşlarımızdan var ki, necə lazımdır idarə eləyəcək. Necə lazımdır idarə eləyəcək prezidentliyə layiqli bizim mömin qardaşlarımız var. Sən heç narahat olma, İlham Əliyev. Ondan əlavə bizim eee qardaşımız var Hacı Həsən qardaşımız İlham Əliyev trollarından biri məmurlar tərəfindən göndərilib, yazı paylaşılıb. Ordadakı haqq sözlər deyil. Deməli biz İlham Əliyev və onun rejimini siriçələmişik ki, onlar artıq üzərimizə trollar göndərir və danışdırırlar. Hacı Həsən qardaşımızı Moskvada danışdırıblar. Hacı Həsən qardaşımız ki, haqq sözlər deyir, çıxış eləyir və bunların hədəfini vurur onu orada danışdırır. E, yəni sözləri elə bir tərzdə çevirib başqacür insanlara çatdırmağa çalışırlar ki, gözdən salsınlar. Yəni bunlar ki, haqq söz deyəndə artıq e, Azərbaycan xalqı bunlara əhəmiyyət verməsin. Amma unutmayın ki, Allah qaldıran kəsi heç kəs əya bilməz. Allah əyan kəs, heç kəs qaldıra bilməz. Allahın qaldırdığı insanlar, elhamdülillah, haqq yoluna gedənlərdir. Allahın əytdiyi insanlar İlham Əliyev, onun ailəsi və onun rejimi onun tərəfdarlarıdır. Mən burdan sözümü yenə də üzümü tutub Azərbaycanın saray mollalarına deyirəm ki, o saraydan çıxmasazsınız, haqqın yanında olmasazsınız, haqqa dəstək olmasazsınız. Vay sizin halınıza. Allahdan siz necə bağışlanma diləyəcəksiniz? Yəni Allahın üzünə, Əhləbeytin üzünə necə baxacaqsınız? Gedirsiniz bu günlərin Məhərrəmlik məclisləri keçirdirsiniz. Əhləbeytdən danışırsınız. Siz nə danışırsınız ki? Siz hansı bir hədislərlə çatdırırsınız ki? Bu qədər insanlar məsciddə sizin xutbələrinizə qulağa sə, amma vacibatların olduğu vaxtda heç kimin səsi çıxmır. Deməli, sizlərdə problem var ki, meydanlarda ancaq az bir kütlə haqqı deyib içəridə məhbus həyatı yaşayan, haqsız yerə tutulan qardaşları, dəstəyləyən az bir kütlə də ortada görsənən, meydanda görsənən. Onlar da həmişə problem yaşayır, problem yaşayacaqdır. Amma bizi bu yolumuzdan heç kim döndərə bilməyəcək. Canımızı verəcəyik. Allahın izniylə İslamı qoruyacağıq. Azərbaycanında İlham Əliyev rejimini, yap rejimini inşallah bizlər devrəcəyik, yox eləyəcəyik. Salamat qalın Azərbaycan xalqı.